Uzaqdan baxırıq Orxan Ustanın şousuna. 2026'nın ilk reklamı. Bakın bugün yanvarın 1'i, saat da 00:10'u göstərir. Təxmini 10 dəqiqə keçib və ilk reklam oradan gəldi. Köz dönərdən bir reklama baxın belə göstərim sizə. Bizim köz dönərimizdə də közdə bişirilir. Hal-hazırda kadrları da görürsünüz. Və bu mən deyərdim ki, Lənkəranın bir nömrəli dönəridir. Həqiqətən də nəyə görə deyirəm? Çünki sırf közdə bişir. Baxın közdə hal-hazırda görürsünüz. Bu bizim dönərimizdir. Yəni bunu adam yeməyə qıymır. Qal bundan şəkil çəkən, amma mən qıyaram çünki ölürəm adam. Bismillah. Ləzzət yiyir. Bura köz dönərin oturan yeridir və oturmağa yeri yoxdur deyə biz hal-hazırda məcbur, mən bunu ayaq üstə yeyirəm. İçərinin dizaynı da həqiqətən də çox göz oxşayan, çox möhtəşəmdir. Hal-hazırda gecə yarısı millət hamısı buradadır deyə hər yer doludur, amma digər günlərdə, qeyri-bayramlarda bir rahatlıqla burada oturub dincələ bilərsiniz. İçərinin dizaynı da həqiqətən göz oxşayan, işıqlarla bəzədilmiş, televizoru da nəhəng. Gəlib istirahət edə bilərsiniz və nuş edə bilərsiniz. Dönərin qiyməti də çox münasibdir, şəhərin mərkəzində olmasına baxmayaraq. Hər birinizin yolunu gözləyirik. Usta Orxanın dönərin yanında köz dönəri. Ünvan da ki, məncə artıq ünvanı tanımayan yoxdur. Hal-hazırda arxada köz dönəri görürsünüz. Üzü qalaya gedən yoldan, üzü düz Dosa Parkın girişinə girən yolda kəsmə nöqtəsində yerləşir. Lənkəranın ən mərkəzi küçəsi Zərif Əliyeva küçəsində yerləşir. Bura köz dönərdir. Arxada çəkilən Dosa Mall, Dosa Park, Heydər Əliyev Parkının girişidir. Hər birinizin yolunu gözləyirik. Köz dönərdə indi saat gecə 1-dir. Hələ də orada növbə var, növbəni də görürsünüz. Hər birinizin yolunu gözləyirik. Məhz köz dönərdə. Təşəkkürlər.